Bir gün bir kişi İmam Hüseyn əleyhissalamın yanına gəldi və dedi: Ey peyğəmbər oğlu, mən bir borc almışam və onu qaytara bilmirəm, facilsən. Özüm özümə dedim ki, insanların ən əli açığından kömək istəyir. Məhəmməd və onun ailəsindən daha səxavətlisi ağlıma gəlmədi. səndən 3 məsələ barəsində soruşacağam. Əgər birinə cavab verə bilsən, əlimdə olanın 1/3-ünü sənə verəcəm. İkisinə cavab versən, 3-dəkisini sənə verəcəm. Hamısına cavab verə bilsəm, onda əlimdə olan bütün pullarımı sənə verəcəm. Ey peyğəmbər övladı, Sizin kimi elimli və şərəfli bir kəsi mənim kimisindən sual etməsin mənə xoşdur. Cəddim Rəsulullahdan eşitdim ki, o buyurdu: "Mərifət qətəlindədir." Ey ağa, sualı verməyə başla. Əgər özün cavab versən, sən də öyrənmiş olarsan. De görüm, aməlləri ən əzizətdir siz hansıdır? İzzət və cəlal sahib olan Allah'a iman gətirmək. Əhsən. Qalaq panladan incət tapmaq nədir? Allah'a etibar edib arxayın olmaq. Əhsən. Yaxşı. De görünüz ki, nəbəziyə? Yanımda elm olan helim əcər kişidə isbat olmasa elə isə dövləti olsun səxavəti də olsun əgər amdə isbat də olmasa elə isə yoxsul olsa səbirli olsun bu zəinə